Karbon ticarəti bazarlarını tənzimləyən standartlarla bağlı qərar qəbul olunub. Bu qərarla bağlı 10 ildən çox idi müzakirələr aparılırdı. Buna Azərbaycanın Xarici İşlər Nazirinin müavini, COP29-un baş danışıqçısı Yalçın Rəfiyev real açıqlamasında bildirib. 4 COP ərzində bu danışıqlarla bağlı cəhdlərin olduğunu vurğulayan nazir müavini nəhayət buna nail ola bildiklərini deyib. COP-un baş danışıqçısı iqlim maliyyələşməsi ilə bağlı danışıqlara da toxunub. Danışıqlar prosesinə start verildi. Təmas qrupu yaradılıb bundan bağlı, çünki bu bir neçə həftə bundan əvvəl artıq Bakı COP-unda qəbul olunacaq qərarın layihəsi açıqlandı, nə olacağı. Həmin qərar layihəsi üzrə hal-hazırda bir təmas qrupu yaradılıb ki, təmas qrupu bu həftə ərzində, bu həftənin sonuna qədər həmin layihəni işləyib hazırlayacaq, daha da təkmilləşdirmək üzərində işləyəcək. Gələn həftənin birinci gündən etibarən isə Azərbaycan sədirliyi artıq siyasi səviyyəyə qaldıraraq danışıqlar prosesini intensiv, müəyyən hallarda hətta gecə saatlarına qədər davam edəcək, uzun müddətli bir prosesə başlayacaq həftə ərzində. Gələn həftənin sonu, yəni COP-un sonuna qədər onu bitirməyə çalışacaq, razılaşdırıq. Xarici İşlər Nazirinin müavini bəzi dövlətlərin hökumət başçılarının tədbirə gəlməmələrinin danışıqlar prosesinə təsirindən də danışıb. O bildirib ki, təşkilatçılar tərəfindən hər hansı bir dövlətin iştirak səviyyəsinə baxılmır. Məsələ ondadır ki, dövlətlər əgər qətiyyət varsa qərarın qəbulu üçün, onların burada hansı səviyyədə iştirak etməsinin o qədər də əhəmiyyəti yoxdur. Ancaq bu dövlətlərin özlərinin qərara yanaşması ilə bağlı olan məsələdir ki, deməli, əgər hansısa dövlətlər burada iştiraklarını üzürsüz hər hansı səbəbdən ləğv edibsə və ya iştirak etmirsə, bu o deməkdir ki, artıq Bakı COP-undan gözlənilən qərarlara yanaşma eyni dərəcədə qətiyyətli deyil bütün dövlətlərdə. Amma ümumilikdə dediyim kimi, biz bütün dövlətlərdən konstruktiv yanaşma görürük, hiss edirik. Danışıqlar otaqlarında çox müsbət əhval-ruhiyyə var. Hətta dünənki qərarın qəbulu da bir növ bu müsbət mühitin daha da təkmilləşməsinə, daha da yaxşı olmasına xidmət edəcək. Xatırladaq ki, noyabrın 11-də start götürən COP29 ayın 22-sinə dək davam edəcək.